Salam. Riyaziyyat test toplusundan situasiya məsələlərinin video izahını davam etdiririk. Bu videoda 8 nömrəli situasiyanın həllinə baxacağıq. Şirkət Mebel Sexna ümumi sayı 50 ədəd olan 3 müxtəlif növ iş masası sifariş verdi. Böyük ölçülü masa 120 manat, orta ölçülü masa 80 manata və kiçik ölçülü masa isə 60 manatdır. Mebel şirkəti hər hansı növdən 20 ədəd və daha çox alan müştəriyə həmin növ üçün qiymətdə 25% endirim edir. Şirkətdə 20 otaq var və alınmış masalar bəzi otaqlarda 2 növ, bəzilərində isə yalnız 1 növ masa olmaqla yerləşdirilib. Diaqramda alınmış masaların faizlə miqdarı göstərilmişdir. Əgər situasiya məsələsi sizə biraz uzun gəlirsə, bunu hiss hiss başa düşməyə çalışın. Ümumi sifariş verilən Masaların sayı 50 adettir. 3 müxtəlif növ masa var: böyük, orta və kiçik. Bütün masaların 30% böyük, 50% yarısı orta və 20% isə kiçik masalardır. İndi ilk sualımıza baxaq. Şirkət ən çox məbləği hansı növ masalara ödəmişdir və bu məbləğ ümumilikdə nə qədərdir? Gəlin əvvəlcə böyük, orta və kiçik növ masaların hər birindən neçə ədəd alındığını hesablayaq. Şərtə əsasən ümumi lövhədə 50 ədəd masa alınıb. Bu masalardan diaqramə baxsaq görərik ki 30%i 50-nin 30%i 5 vur 3, yəni 15 ədədi böyük, 50%i, yəni yarısı 25 ədədi orta və yerdə qalan 20%i, yəni 50-nin 20%i 5 vur 2, yəni 10 dənəsi isə kiçik ölçülü masadır. Masaların qiymətləri də gördüyünüz kimi yuxarıda şərtdə verilib. İndi işimizi biraz asanlaşdıraq, məsələn, sadə formada həll etmək üçün bir sxem çəkək. Sol tərəfdə böyük, orta hissədə orta ölçülü və sağ tərəfdə kiçik masaları yazaq. Böyük masanın qiyməti 120 AZN yəni burada qeyd edirəm. Orta ölçülü masanın qiyməti 80 və kiçik ölçülü masanın qiyməti isə şərtə görə 60 manatdır. Biz hesabladıq ki, Böyük ölçülü masaların sayı 15, orta ölçülü masaların sayı 25 və kiçik ölçülü masaların sayı isə 10-a bərabərdir. İndi bu masalara verilən ödənilən məbləğləri hesablayaq. Böyük masalar 15 dənədir və biri 120 manatdandır. 120 * 15 = 1800 AZN. Orta ölçülü masalar 25 ədəddir və hər birinin qiyməti 80 manatdır. 25 * 80 2000 AZN və keçdi ki, kiçik masalara. Kiçik masalar 60 AZN-dir və sayı 10 dənədir. Buradan da 600 AZN kiçik masalara ödəndiyini taparıq. Bu məsələdə əlavə olaraq diqqət etməli olduğumuz bir məqam da var. Mebel Səxil hər hansı növdən 20 ədəd və daha çox alan müştərilərə 25% endirimdir. Gördüyünüz kimi, orta ölçülü masalardan 25 ədəd alınmışdır. Bu deməkdir ki, bu masalarda endirim olmalıdır 25%. 2000-in 25%i, yəni dörddə biri 500 manat edir. Yəni əslində şirkət orta ölçülü masalar üçün 2000 manat yox, 25% endirimi çıxandan sonra olan məbləği, yəni 1500 AZN-i ödəmişdir. Ümumiləşdirsək, şirkət böyük masaları almaq üçün 1800 manat, orta ölçülü masaları almaq üçün 1500 manat Vaxtsa ölçülü masalar almaq üçün 600 manat pul ödəmişdir. Beləliklə, ən çox məbləğ 1800 manatdır və bu böyük ölçülü masalar üçün ödənilmişdir. İndi ikinci məsələmizə keçək. Cədvəldə müxtəlif növ masalar qoyulmuş otaqların sayı göstərilmişdir. A böyük ölçülü masalar qoyulmuş otaqlar çoxluğu B orta ölçülü masalar qoyulmuş otaqlar çoxluğu, C kiçik ölçülü masalar qoyulmuş otaqlar çoxluğu olarsa, verilənlərdən istifadə edərək cavab bəraqında Eyler Venn diaqramı qurun. Deməli, Eyler Venn diaqramını çəkən zaman diqqət etməlisiniz ki, orta və böyük ölçülü masaların kəsişməsi yoxdur. Gördüyünüz kimi onlar eyni otağa qoyulmayıb. Ona görə orta ölçülü masaları göstərən B çoxluğu ilə böyük ölçülü masaları göstərən A çoxluğu kəsişmirlər. İndi Cədvəldə olan məlumatları aşağıdan yuxarıya doğru yerinə yazaq. Həm kiçik, həm də orta ölçülü masa qoyulmuş otaqların sayı 4-dür. Deməli, kiçik və orta, yəni C və B çoxluqlarının kəsişməsi 4-ə bərabərdir. 4-ü bura yazdıq. Ancaq kiçik ölçülü masa qoyulmuş otaqların sayı 1-ə bərabərdir. Ancaq kiçik ölçülü masa qoyulmuş otaqların sayı ortıya 1 yazırıq davam edək. Ancaq böyük ölçülü masa qoyulmuş otaqların sayı A çoxluğunun sol tərəfinə 5 yazırıq. Ancaq böyük ölçülü masaların sayı 5-ə bərabərdir. Orta ölçülü masa qoyulmuş otaqların sayı. Deməli, orta ölçülü masa qoyulmuş otaqların sayı 12-dir. 4-ü burada var, yerdə qalır 8-i. Və kiçik ölçülü masa qoyulmuş otaqların sayı A, üzr istəyirəm. Burada 10 əvəzinə 7 olmalıdır. Mən bunu səhv qeyd etmişəm. İndi davam edək. Kiçik ölçülü, masa qoyulmuş otaqların sayı 7-yə bərabərdir. Gördüyünüz kimi, 5 burada var. 5 burada olduğuna görə, yerdə qalan 2-ni də yazırıq bu hissəyə. Beləliklə, Euler Venn diaqramında ikinci məsələdə soruşulanları da təyin etmiş olduq. 3-cü məsələmizə baxırıq. Şirkətə gələn müştərinin Təsadüfən daxil olduğu otaqda iki müxtəlif növ iş masasının olması ehtimalını hesablayım. Yuxarıda şərtdə göstərilib ki, otaqların ümumi sayı 20-yə bərabərdir. Bu hadisəni yenə də A hadisəsi kimi göstərsək, PA bərabərdir. Əlverişli hallar bölünsün bütün mümkün hallar. Düsturuna əsasən bütün otaqların sayını aşağıya və əlverişli halların sayını isə yuxarıya yazmalıyıq. Əlverişli hallar hansıdır? İki müxtəlif növ iş masasının olması ehtimalı. Deməli, gördüyünüz kimi böyük və kiçik iş masaları 2 otaqda, kiçik və orta iş masaları isə 4 otaqda mövcuddur. Yəni ümumi 6 otaqda 2 növ masa var. Yuxarıya da 6-nı yazırıq. İxtisarlarımıza aparsaq 13 2-yə bölsək və bu da 0.3-ə bərabər olacaq. Məlälişdə. Riyaziyyat test toplusu birinci hissədə olan 8 nömrəli situasiya məsələsinin də həllinə baxdıq. Növbəti videolarda görüşmək ümidi ilə. Sağ olun.